Rüsalənin bu halını bəyənənlər çoxluq təşkil etsə də, bəyənməyənlər də az olmayıb. ATV-nin cazibədar aparıcısı Rüsalə Əlizadə gözəlliyi ilə hər kəsi heyran edir. Big Az Aznews Haza istinadən xəbər verir ki, qısa libasda ayaqlarını nümayiş etdirən aparıcı çəkdirdiyi fotonu özləyiciləri ilə bölüşüb. Onun bu görüntüsü müzakirələrə səbəb olub. Rüsalənin bu halını bəyənənlər çoxluq təşkil etsə də, bəyənməyənlər də az olmayıb. Sözcədən fotonu sizə təqdim edirik.